Achtung, Achtung! Die deutsche Soldaten! Koroğlu görkəmli şəxsiyyət idi, sərkərdə idi, gözəl vətəndaş idi. Bu hörmətli cənab prezident İlham Əliyev təzə fərman verir ki, əhalinin şeyinlə oynamayın. Ən çox istifadə edən adamlardır ki, biz hamı beynəlxalq hava limanları. Uşaqları öyrə bir əlinə molotov kokteyli verir. Gələn bayramı Xocalıda. Gələn bayramı Xocalıda. Gələn bayramı işğaldan Ali Baş Komandanın rəhbərliyi altında azad edəcəyimiz bütün o gözəl bölgələrimizdə. Əsvar deyil ki, əksəriyyəti yolun dünyaya gedəndə Bakı ilə İstanbul arasında ən belə yaxşı trafik var. Bugün doğma Azərbaycanımız günü gündür. Vaxtınız bitdi. Kimsə yaxşını görmək istəmir. Öz ürəyində, qəlbində şeytan var. Amma onlar da əmin olsun ki, onların qəlbindəki şeytanı mən mələyə çevirəcəyəm. Mən dikiyəm, heç bir şeydən qorxmuram. Özdə tapançam da var. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq. Məhəmməd Əmir Rəsulzadə ona görə peyğəmbərənə bir kişidir ki, bir bayraq yaradıb, bu bayraq Azərbaycan xalqı, bu Azərbaycan düşləri durduqca yaşayacaqdır. Orada bir yol var uzaqda, o yol bizim yolumuzdur. Dönməsək də, varmasaq da, o yol bizim yolumuzdur.